20 nömrəli məktəb lisey kompleksində təhsil işçilərinin təltif olunma mərasimi keçirilib. Mərasimdə təhsil naziri Emin Əmrullayev, nazirliyin məsul əməkdaşları, təhsil işçiləri iştirak ediblər. Daha sonra təhsil naziri Emin Əmrullayev təltif olunan 149 təhsil işçisini təbrik edərək bildirib ki, xalqımızın böyük qələbəsində onların danılmaz əməyi var. Təhsil işçilərinə Azərbaycan Respublikasının əməkdar müəllimi fəxri adı, 3-cü dərəcəli əmək ordeni və tərəqqi medalı təqdim olunub. Əziz müəllimləri və təhsil işçilərini bir daha təbrik edirik və onlara işlərində uğurlar arzulayırıq. Onları şəxsən təltif edən təhsil naziri gələcək fəaliyyətlərində də çoxsaylı uğurlar arzulayıb. Təhsil meneceri kimi fəaliyyət göstərirəm, qrant layihənin qalibiyəm. Bir də belə deyim, şəhid bacısıyam, Azərbaycan bayrağı ordeni Zəfər Murtuzəliyevin bacısıyam. Bugün bu ordeni almağımı bir növ qardaşıma həsr eləmək istəyirəm. Biz müəllimlərin fəaliyyəti böyükdür cəmiyyətin yetişməsində, bu gənclərin tərbiyə almasında, onların vətənpərvər ruhda bax yetişməsində, əgər bu gün biz qələbə çaldıqsa, onun belə deyək də yarıdan çox faizi biz müəllimlərin üzərinə düşür. 40 ildən artıqdır ki, müəllimlik fəaliyyətimdə məşğul oluram. Mənim zəhmətimin bəhrəsi olan bu mükafat şagirdləri Toğrul Səfərli Fərid Nəsirlinin olimpiyada qalibləridir olmasıdır. Mən bu mükafatı aldığıma görə çox sevinirəm və fəxr edirəm ki, müəllimə. Bundan sonra da biz çalışacağıq ki, əlimizdən gələni gənc nəslin təlim tərbiyəsinə daha çox sərf eləyə bilək. Qalib bir dövlətin qalib gənclərini, qalib evlatlarını daha zirvələrə çatdıra bilək. Bu 30 illik pedaqoji stajımda əməyimə yüksək qiymət verildisə, deməli, bunun arxasında zəhmət dayanır. Və müəllimin işi yalnız və yalnız cəmiyyətə, dövlətə lazımlı insanlar yetişdirməkdir. 1997-ci ildən bəri Balakötən kənd tam orta məktəbində işləyirəm. İşlədiyim illər ərzində həmişə çalışmışam ki, gələcək nəslin təlim tərbiyəsi ilə məşğulum. Qalib bir dövlətin, qalib millətin qalibi kimi çox qürurluyam.